6 fevralda Türkiyədə baş verən zəlzələnin 384-cü saatında 90 yaşlı qadın və onun 70 yaşlı oğlu xilas edilib. 11-ci mərtəbədə yaşayan 70 yaşlı Hanifi Akgün və anası 90 yaşlı Güllü Akgün xilas edici tərəfindən qurtarılıb. Xilas etmə tədbirlərindən sonra ana və oğlu xəstəxanaya yerləşdirilib. Zəlzələdən keçən 2 həftə ərzində müəllim olan oğlu çətin şərait olsa da anasının sağlamasının qeydinə qalmağa çalışıb.